Salam dəyərli izləyicilərim. Bu gün sizə sarayda Şah Sarayının arxasında Ekoparkın tikdiyi binalarda əzizlərim 10 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən 3 otaqlı mənzillə sizi tanış edəcəyəm. Buyurun gedək əzizlərim evimizlə tanış olaq. Buyurun əzizlərim evimizlə sizi tanış edim. Əziz izləyicilərim, bura evimizin dəhlizidir. Görürsünüz dəhliz də maşallah böyükdür, elə bir otaqdır. Bura qonaq otağımızdır. Bura uşaq otağı. Bura bizim mətbəximiz. Mətbəxdən balkona çıxış var əzizlərim. Bura ailə yataq otağıdır. Əziz izləyicilərim, qeyd etdim ki, evimiz 3 otaqdan ibarətdir. Onu da qeyd edim ki, evimizdə müəyyən əşyalar var ki, ev yiyəsi, yəni evin üstündə hədiyyə verir. Amma belə qiymətdə bir az dəyişim olsa, ev yiyəsi heç bir əşyə götürmür. Hamısını beləcə qoyub gedə bilər. Əziz izləyicilərim, evimizin qiyməti 110 min manatdır. Onu da qeyd edim ki, əziz izləyicilərim, evimiz hal-hazırda ipotekadadır. 70 min ilkin ödəniş etməklə ayda 800 manat bu evə sahib ola bilərsiniz. Hər kim alsa Allah xeyrini versin. Bir də əziz izləyicilərim, mən təzə iş prinsipinə keçmişəm. Necə ki, mən çatdırmıram, yəni işçilərimizə çatdırmır bütün şəhərdə olan yəni evləri cavab verməyə zənglərə. Ona görə də indən belə mən ev yerlərinin hamısının özlərinin nömrəsini qoyacağım elana. İndi buyurun ev yiyəsi ilə əlaqə saxlayarsınız. 051-428-3101 ev yiyəsinin nömrəsidir. Allah kim alsa, Allah xeyrini versin. Ev yiyəsi Xəzərbəylə əlaqə saxlayın. Allah xeyir versin.